paytaxtda intihara cəhdin qarşısı alınıb. Hadisə Yasamal rayonu Dadaş Bünyadzadə küçəsində yerləşən binada qeydə alınıb. Bir nəfər şəxs 9 mərtəbəli binanın 5-ci mərtəbəsinə çıxaraq özünü oradan atmaq istədiyini bildirib. Dərhal Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli xilas etmə xidmətinin müvafiq qüvvələri əraziyə cəlb olunub. Təhlükəsizlik məqsədi ilə eyvanın altında, binanın həyətində xüsusi hava yastığı da quraşdırılıb. Xilas edicilər əməliyyat şəraitini qiymətləndirməklə intihara cəhd edən vətəndaşla psixoloji söhbət aparıblar. Bundan sonra vətəndaş intihar niyyətindən daşınıb və onun bağlı saxladığı mənzilinin qapısı xilas edicilər tərəfindən xüsusi vasitələrlə açılıb. Uğurla başa çatan əməliyyat nəticəsində həmin şəxs xilas olunub. Vüqar Ağayev, Baku TV.